Şəkidə vəhşi heyvan hücumuna tez-tez rast gəlinir. Son belə hadisə Baş Küngüt kəndində olub. Canavarın parçaladığı inək möcüzə nəticəsində xilas ola bilib. Heyvandır, dağlıqdır. Əlindən çıxıb ki, bu anaş canavar olsa bunu əlindən çıxanmaz. Bu keçə canavardır. Bunlar oynadıqdır bu inəyə. Görmürsən nə boyda oyana belə aşırıbdır ki bunu. Oynatmaq üçün, axırda tutmaq. Də indi adam rast düşüb, kim rast düşüb, yaqın ki çıxıbdır bunun əlindən. İndi vaksinlənir. İynə dərmanı olunur. Şəkinin Baş Küngüt kəndi mütəmadi olaraq vəhşi heyvanların hücumuna məruz qalır. Sakinlərin sözlərinə görə bu cür hücumlar nəticəsində il ərzində ən azı 15 ədəd malqara tələf olur. İldə heç olmasa bir 15 baş inəyi ay dağıdır, canavar dağıdır, yiyir. Nə bilim, toq cücən, çaqqal da həddidir, yoxdur, daşıyır. Buraxırıq canavar ayı yiyir, buraxmırıq. Ziyan eləyir onu saxlamaq. Otudur, yemidir, tolada nə qədər baxmaq olar. Axşam saatlarında çaqqalların kəndə girməsi küçəyə çıxmağı mümkünsüz edir. Eyni problem Dağatay ərazidə yerləşən əksər kəndlərdə yaşanır. 8-9-dan sonra elə-belə mənlə mağazin qabağına maşınım çox görməyə maşın qabağından və yaxud da bu cəmaatın arasında nə səhər keçir. Elə bilən ki, kənddə ona baxırlar, kormit edir. Açılmır da, yoxdur. 400 başımı alıb elə buraxırıq o dağa. Tap bilən bir şey yoxdur. Axı canavar da var orada, ayı da var orada, vəhşi heyvanlar var. Qırır da, axı bir dənə inəyə bu dəqiqə 1000 manata vermirlər. Haradan alıq, nə təhliyyək? Vəhşi heyvanlar deyəndə ən çox çaqqaldır, canavardır. Əllərindən nə yatmaq imkanı var, nə toğcuzə qalıb həyətdə, nə də heyvan. Gecə vaxtı evdən bayrə çıxanda məcburuq ki, özümüzdən bir dənə it aparaq ki, çaqqallar bizə hücum eləmək üçün. 3-i, 4-i, 5-i çaqqalın canavarın birdən hücumur kəndə. Nə öldürməyə icazə verirlər, nə də bir şey qalmışıq canavarların əlində. Nə heyvan saxlaya bilirik, toğuca bir şey məhv olub gedib, toğuca qalmayıb. Atça qala adam qrupaya gəldi, adam hücum eləməsi, 5-6 çaqqal. Canavar heç, canavar il bədən artır, 1-ə 5-dir. Qoyun sürüsünə hücum eləyir, çoban bəzi vaxt qoyunu qoyub qaçır, özünü qorumaq üçün, təhlükə, nə qarşıda. Uşaqlar da ki, gecə çöyrə çıxamıyor qorxudan çaqqalın içəsində, ulaşır, giri qapıya, toğuğa, cüzüyə, nəm, uşaq da. Sakinlərin sözlərinə görə vəhşi heyvanların öldürülməsinin qadağan edilməsi onların əl-qolunu bağlayır. Dağatay kəndlərin örüş sahəsinin meşəli ərazidə olması bu cür hücumların hər il artmasına səbəb olur. Ekologiya və Təbii Sərvətlər Nazirliyi yırtıcı heyvanların hücumu ilə qarşılaşan sakinlərə nazirliyin ərazi idarələrinə müraciət etməyi tövsiyə edir. Belə bir fakt olduğu təqdirdə bələdiyyə, Dövlət Baytarlıq Xidmətinin əməkdaşları əraziyə cəlb olunur və reydlər keçirilərək yırtıcı heyvanlar məhv edilir. Gülgəz Mustafayeva, Səbuhi Sadiq, Cavanşir Seyfəddinoğlu, Təbrizə Kəriyəbəyli, Şəki, Şamaxı.